Sual verilir ki, Bəqərə surəsində deyilir. Sizi cəhannəmə salan şey nə idi? Onlar deyəcəklər ki, biz namaz qılanlardan deyildik. Onlar namazı öldüklərinə görə əbəd cəhannəmdə qalacaqlar. Birinci Bəqərə surəsində yox, Müddəssir surəsindədir bu. Məsələn, "Ələküm fəssəqər, sizi səqara cəhannəmə salan nə oldu? Qaləlmənküminəl musallin." deyəcəklər ki, biz namaz qılanlardan olmadıq. <laughs> və ləminə kunut eyul miskin və miskini yedizdirmədik. Və kunnə nəxud məl xayidin və batilə dalanlarla bilə qə batilə daldıq və kunnə nukəzzibü biyomiddin <laughs> və biz qiyamət gününü yalan sayıldıq. Hətta ətənə yəqin, yəqin, yəni ölüm bizə gələndik. Yəni onlar namaz qılsaydılar belə, namaz qılsaydılar belə, yenə cəhənnəmdə qalasıydılar. Çünki onlar axirətə inanmırdılar inkəzbü bi yomiddin yəni din gününü axirat gününü yalan sayırdıq. Yəni bu həmişə onu bildirir ki, kafir digər günahlarına görə də ona əzab veriləcəkdir. Yəni bu ayələr yəni sırf namazın tərk olunmasını əbədi qalmasına dəlalət eləmir. Əgər belə götürüləsi olsa, onda burada keçir ki, vələm lə kunut emul miskin və biz miskini də yedizdirmədik. Onda elə çıxır ki, miskinə yedizdirməyəndə əbədi cəhənnəmdir. Ə, yəni o bazən bu ayələr dəl götürlər namaz qılmayanın kafir olmasını amma düz yerə